Ona görə Quran-ı Kərimdə bir neçə yerdə ayə var. Həmən ayədə Allah qəlb mövzusuna toxunur. Və qəlb mövzusuna toxunarkən birinci ayədə Allah buyurur: Rabbena la tuaxizna innesina və əxtana. Allahım, onlar birdən, onlar mən xəta eləyərəm, unudaram, səhv bir addım ataram. Amma səndən istəyim budur ki, o qəlbimin teli qırılandan sonra o teli yenidən bərpa elə. Çünki mən bəndə günaha sanki meyillənmişəm. Bir gün, beş gün qaçıram, amma yenə də həmən günaha tərəf. Günahdan qaçıram, yenə günaha üst tuturam. Allah, olar bilər qəlbimdə səndən öz aramda olan o tel qırılsın, yenidən bərpa elə. Amma başqa bir ayda kamil insanların duası var. Kamil insanların duası da kamildir, daha alidir. Onlar isə başqa cür deyirlər. İlə Rabbənə la tuziq qulubənə bədis hədəytənə. Allahım, səndən istəyimiz budur ki, qəlbimizlə sənin aranda olan o ip qoyma heç qırılsın. Birinci dua ilə fərqi budur ki, qırılır, bərpa et. İkinci duada budur, Allahım, qoyma heç qırılsın. Rabbənə la tuziq qulubənə bədis hədəytənə. Allahım, qoyma qəlbimiz səndən üst çevirsin. Otel aradan geçsin, qırılsın. Niyə yıxılaq ki, sonra da qalxaq? Niyə büdürəyək ki, sonra da yeniyək? Eyb yoxdur, insan günah eləyər, tövbə eləyər. Amma nə yaxşı olardı ki, insan heç günah da eləməsin. İnsan bir həddə gəlsin, çatsın ki, günahların etməsin, daha sonra tövbə etməsin bu mənada. Ona görə kamil insanlar, daha ali insanlar ki, hədislərdə də qeyd olunub ki, bu ikinci növ dua salih insanların duasıdır. Yəni, vücudları salih olan insanların duasıdır ki, onlar belə deyərlər Allaha: Allah, bizim qoyma səndən uzaq bir şey, heç bir an olsun belə. Ümumiyyətlə, Quran-ı Kərimin özünə baxdıqda, Quran-ı Kərim ayələrində üç şahələliyi görürük. Bu mənada ki, Quran-ı Kərim birinci gəlir, insanı zəlalətdən çıxardır. İnsanları paklayır. Məsələn, Quran-ı Kərimdə Cümə surəsində Allah buyurur: Huvəlləzi bə'sə fil ummiyyinə rasulə minhum yətlu aleyhim ayatihi və yüzəkkihim. Allah buyurur, bu kitabı göndərdiyi peyğəmbəri göndərdi ki, bu peyğəmbər gəlir, insanları təzkiyə edir, insanları paklayır, insanları zəlalətdən qurtarır, insanları ağ günə çıxardır. Amma başqa bir ayədə isə Allah təala, bilirsiniz ki, insan təmizləndikdən sonra biraz öncə dediyimiz kimi çirklənə bilir yenə. Doğru. Yenə paklığını əldən verə bilir. Çox təəssüf olsun. Paklanır, təzdən də görsün, yenə də günaha bulaşır. Amma ikinci bulaşdıqdan sonra Allah yenə də bir o bəndədən əl çəkmir sanki. Yenə şanslar verir. Bəli. Çünki qəlb xəstələnir. Qəlb yenə bulaşa bilər. Çünki Quranda ayə var: Fi qulubihim məraz. Bəzi insanların qəlbi xəstədir. Allah şans yenə verir. Yenə də istəyir o xəstə qəlblərə şəfa versin. Ona görə Quran-ı Kərimdə ayə var ki, şifa onun limafissudur. Quran ayələri xəstə qəlblərə şəfadır. Diqqət elə, söz demir dəva onun limafissudur, şifa onun limafissudur. Demir dərmandır bu ayələr, deyir şəfadır. Bəzi dərmanlar var, insan içir, şəfa tapmır. Amma Allah deyir, bu dərman 100%-lik şəfadır. Siz bu ayələri qəbul eləsəz, bu ayələri həyatınızda tətbiq eləsəz, 100% şəfa tapacaqsınız. Ola da bilməz ki, şəfa tapmayasınız. Fikir versiniz, birinci ayədə Allah azğınlıqdan çıxardır. İkinci ayədə Allah xəstələnən qəlblərə şəfa verir. Üçüncü ayələr də var ki, üçüncü növ ayələr var, o da bundan ibarətdir ki, insanı zəlalətdən çıxartdıqdan sonra ayələr sanki qoruyur insanı. Qoruyur ki, heç xəstələnməsin də. Ona görə Bəqərə surəsinin ilk ayələrinə baxın: Əlif, lə, mim, zəlikəl kitab, lə qayb fihi, hudənnil, muttəqin. Bu kitab təqvallıları hidayət edir.